Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugünlərim mən saxlı qabda yarpaq dolması hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək için abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Bunun için mənə yarım kilo yağlı qoyun əti, 2 ədəd ət maşından keçirilmiş soğan, 1 dəstə şüt, 1 dəstə nanə, 1 dəstə kəvər və yarım dəstə də keşniş xırda-xırda doğrayıb ətin içine əlavə edirəm. Və yuduğum yarım stəkan yumru düyündə ətin içərisinə əlavə edirəm. Bir xörək qaşığı duz, yarım çay qaşığı istiyot və bir çay qaşığı da sarı kök əlavə edib əti qarışdıracağım. Əti yaxşı qarışdırmaq lazımdır ki, bütün ədviyyatlar bir-birinə yaxşı qarışsın. Və əti yaxşı qarışdırdıqdan sonra mən öz bağımızdan qışlıq üçün bağladığım üzüm yatağını bu cünə aralarını açıb İsti suya əlavə edib qaynatacağım bir buğum. Yarpaqları mütləq bir buğum qaynatmaq lazımdır ki, üzerinde olan tozu falan getirir. Həm də ki, qara suyu və dolma bişərkən suyunun rəngi qaralmır. Gördüyünüz kimi yarpaqlar bu ölçüdə xırda yarpaqlardır. Və mən yarpaqları qaynatdıqdan sonra başlarını, sapağını kəsirəm. Yarpaqların sapağını kəsdikdən sonra qabın kənarına bu cünə düzürəm ki, dolmanı büşərkən çox rahat olsun. Yəni, əlimə götürəndə rahatlıqla götürə bilim. Və yarpaqların saplarını kəsib qutardıqdan sonra mən dolmanı bükməyə başlayıram. Bu cünə balecanım ət götürəm, bir çıqqanam. Balecə-balecə bükürük. Biz tərəfdə dolmanı xırda bükürlər şəmkir zonasında. Mən də əlimdən gəldiyi qədər də xırda bükməyə çalışıram. Və onu da deyim ki, mən dolmanı bükərkən qazana yerləşdirmirəm. İlk öncə boş qaplara yığıb, sonra da qazana əlavə edəcəm. Səliqəli formada yığacam. Artıq dolmaları büküb qutardıqdan sonra saxsı qabımızın içərisinə yerləşdirirəm. Və bütün dolmaları səliqəli formada içərisinə düzürəm. Və budur, mən dolmaları səliqəli şəkildə saxsı qabının içərisinə yerləşdirdim. Və mən baləcə boş qabı dolmanın üzərinə qoyuram ki, dolma qaynayarkən dağılmasın. Və bir stəkan su əlavə edirəm, soyuq su. Və limon dilimlərini kənarlarına düzürəm ki, yarpağın rəngi qaralmır, onda daha da sarı alınır. Və budur artıq yeməyim bişiribdir. Çox gözəl, çox dadlı, mükəmməl anındı. Saxsı qabda ümumiyyətlə daha da gözəl oldu. Sizlər də bişirin. Bişirən hər kəsə nuş olsun deyirəm. Videolarımı sonuzdan izləməyi unutmayın. Və videolarımı yaxınlarınızda bəyənirsəniz də paylaşın. Kanalıma dəstək için abunə olub bəyənməyi unutmayın. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.